Torpaqlarımızın işğaldan azad edilməsindən dərhal sonra Qarabağda Şərqi Zəngəzurda geniş miqyaslı bərpa quruculuq işlərinə başlanıldı. Böyük qayıdış proqramından irəli gələrək belə layihələrin icrası məhz avtomobil yollarından stat götürdü. Artıq 6 avtomobil yolunun tikintisi başa çatdırılıb. Son 2 ildə Qarabağda istifadəyə verilən yolların uzunluğu isə 230,8 kilometr təşkil edir. Uğurlarımızın zirvəsində dayanan Zəfər yoludur. 101,5 kilometr uzunluğunda olan bu yol ikinci texniki dərəcəyə uyğun inşa edilib. Onun çəkilişinə isə ilk azad edilmiş yaşayış məntəqəsi Suqovuşan qəsəbəsinə gedən yolların yenidən qurulması ilə başlanıb. Uzunluğu 28,5 kilometr təşkil edən Tərtər çaylı Suqovuşan Talış avtomobil yolu cəmi bir il sonra 2021-ci il oktyabrın 3-də istismara verilib. Üçüncü bizim avtomobil yolu Laçın şəhərinə daxil olmadan yeni alternativ avtomobil yolunun ikincisi idi ki, 22 kilometr uzunluğunda o da qısa müddət ərzində icra olundu. Dördüncü bizim yolumuz Tərtər çaylı Suqovuşan Talış avtomobil yolunun davamı olaraq Talış, Tapqaraqoyunlu Qaşaltı avtomobil yolu idi 22 kilometr uzunluğunda. Həmin avtomobil yolu bilirsiniz, bir Tərtər istiqamətindən Suqovuşan istiqamətinə hərəkət etmək mümkün olar. Yeni yolun ikincisi ilə artıq Naftalan şəhəri istiqamətindən də bu hərəkət təmin olundu. 5-ci avtomobil yolu bizim Füzuli Hadurt avtomobil yolu 2023-cü ildə istifadəyə verildi 12,3 kilometr uzunluğunda və sonuncu bizim bu il bu yaxınlarda istifadəyə verilən Bərdə-Ağdam avtomobil yoludur. Birinci texniki dərəcə uyğun olar, çox gözəl bir avtomobil yolu inşa olundu, 44,5 kilometr uzunluğunda. Bununla da artıq Bərdədən Ağdama rahat gediş-gəliş təmin olundu. Bundan başqa 39,7 kilometr uzunluğa malik bizim Kürbəli-Cəbrayıl-Hadurt avtomobil yolu var ki, o yolun 2022-ci ildə və 2023-cü may ayında 22,4 kilometr hissəsi Cənab Prezident tərəfindən istifadəyə verildi. Beləliklə, 2024-cü il ərzində Qarabağda daha 6 avtomobil yolu layihəsinin başa çatdırılması hədəflənir. Onun ümumi uzunluğu isə 1400 kilometrə yaxındır. Kəlbəcər-Laçın istiqamətində də müxtəlif təyinatlı yollar inşa olunur. Təkcə həmin yolun uzunluğu 1100 kilometrdən artıqdır. Qubadlı-Eyvazlı avtomobil yolumuz var, Qubadlı-Mahmudlu Yazdüzü avtomobil yolumuz var, qeyd etdiyim Kürbəli-Cəbrayıl-Hadurt avtomobil yolunun qalan hissəsi var, Ağdam-Hindar-Ağcabədi avtomobil yolu var və Laçın şəhərinin bilirsiniz daxili yollarının bərpası aparılır. Həmin Laçın şəhərinin daxili yolların bərpasında tam olaraq yekunlaşdırılması tərəfimizdən hədəflənir. Birinci deməli qayıdışa dair dövlət proqramı çərçivəsində bununla da 12 avtomobil yolunun icrası tam olaraq yekunlaşdırılacaq və bu avtomobil yollarının uzunluğu 1620 kilometr təşkil edəcək. Böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində ümumi uzunluğu 740 1,4 kilometr olunur. Daha 9 avtomobil yolu layihəsinin icrası davam etdirilir. Bu avtomobil yollarının 2024-2025-ci il ərzində tam olaraq yekunlaşdırılması planlaşdırılır. Xuladafərin Qubadlı-Laçın avtomobil yolu, Əhmədbəyli-Füzuli-Şuşa yolu, qeyd etdiyim Ağdam-Füzuli yolu, Hadrut-Tux-Azıq yolu var. Horadiz Cəbrayıl-Zəngilan Ağbənd yolu bilirsiniz, bizim Zəngəzur dəhlizinin Azərbaycandan keçən tərkib hissəsidir. Həmin yolun da tikintisinin yekunlaşdırılması növbəti illərdə hədəflənir. Araz çayı üzərindəki körpünün inşası da sürətləndirilib. Digər bir yol isə Ağdam aparan yollardır. 2-4-6 hərəkət zolaqlı olacaq bu yolların tikintisi Ağdam şəhərinin baş planına uyğun aparılır. Toğanalı Kəlbəcər İstusu yolu və Kəlbəcər Laçın yolları da 2026-cı ilə qədər yekunlaşacaq. Bundan başqa Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlar üzərində paralel olaraq 100 körpü və 66 kilometr uzunluğunda tunellərin inşası başa çatdırılacaq. Hazırda 39 avtomobil tuneli inşa edilir. Beləliklə, Əhmədbəyli-Şuşa yolunda ümumi uzunluğu 12 kilometrdən çox olan 7 avtomobil tuneli, Xudafərin Qubadlı Laçın yolunda 2 kilometrdən artıq 7 tunel, Horadiz Cəbrayıl Zəngilan Ağbənd yolunda ümumi uzunluğu 12 kilometrdən artıq 3 tunel, Toğanalı Kəlbəcər İstus avtomobil yolunda uzunluğu 26 kilometrə yaxın 5 tunel, Kəlbəcər Laçında isə 12 avtomobil tunelinin inşası aparılır. Qarabağda salınan bütün bu yollar isə regionun gələcək yüksəlişinə hesablanıb. İqtisadi, sosial, turizm baxımından da olduqca əhəmiyyətlidir. Murovdağ silsiləsində demək olar ki, Göygöl Kəlbəcər avtomobil yolunun 16 kilometrindən sonraki məsafə artıq 3200-3300 metr hündürlükdədir və bu ərazidə kifayət qədər sərt iqlim şəraiti olduğu üçün qış aylarında
hərəkəti çətinləşdirir. Bu baxımdan da Murovdağın tuneli çəkilir. Burada hardasa 11.7 km tunel çəkilir. O cümlədən bu istiqamətdə 3 km və yarım kilometrlik digər iki tunelin də olması planlaşdırılır ki, bunlar sərt iqlim şəraitinə malik olan ərazilərlə mütəmadi əlaqə saxlamağa imkan yaradacaqdır. Geniş turizm imkanları mövcuddur. Amma bütün bunların hamısı səmərəli, keyfiyyətli, təhlükəsiz yol olduqdan sonra mümkündür. Ona görə yolların əhəmiyyəti belə deyək, həm iqtisadi, həm sosial, həm dini zamanda əvvəldə qeyd etdiyimiz kimi erməni vandalizminin dünyaya tanıdılması baxımından önəmli məsələlərdən biridir. Qarabağa aparan bu yollar yalnız yol infrastrukturu layihəsi deyil, bu həm də Azərbaycanın qələbə simvolu, qürur mənbəyimizdir.